Salam dostlar, mən salamlayıram bütün Azərbaycan xalqın, bütün Dağıstan xalqın, bütün Dağıstanları, bütün Ləzgi qardaşlarımızı, bütün Çeçen qardaşlarımızı, Tatar qardaşlarımızı. Mən neyə görə bunları sadalamağa məcburam? Çünki qardaşlar mənə zəng vururlar, bu yaxında biz bir məclisdə meyxana demişik. Mən orada əslində o fikirlə demişəm ki, yəni Azərbaycan oğlunda olan Ləzgidə, Tatarda, Çeçendə olan mərdlik heç arada yoxdur. Çünki o məclisdə elə bizim Ləzgi dostlarımız da var idi. Əslində elə Ləzgi qardaşların məclisi idi orada. Düz Azərbaycanı da var idi, Ləzgi də var idi. Yəni o söz ona görə çəkilib paylaşılıb. Prosto bir kupleti o paylaşılıb. Orada başqa kupletlərin hamısında mən Ləzgi xalqını da tərifləmişəm, Azərbaycan olanlarını da tərifləmişəm. Onlara mənim canım da qurbandır. Mən yəni o mövqeyli, o fikirli insan deyiləm ki, hansısa xalqı, hansısa milləti estağfurullah, estağfurullah. Ya öz millətimi ondan üstün tutum, ya o müsəlman qardaşlarımız da olar bizim. Mən əslində üstün tutmamışam orada. Mən o prosto ondan qabaqçı deyilən kupletlər çəkilib paylaşılmayıb. Mən çox üzr istəyirəm, bu narahatçılığa səbəb olub. Qardaşlarımız oradan bizə zəng vururlar ki, şair bu belə deyirlər, o kuplet paylaşılıb internetdə. Mən bütün Ləzgi xalqından da, Dağıstanlılardan da, Ləzgilərdən də, bütün Çeçenlərdən də, Tatarlardan da üzr istəyirəm, ona görə ki mənim sözüm narahatçılığa səbəb olub. Mən amma yenə də deyirəm ki, mən bu fikirlə, bu anlamla deməmişəm, amma sadəcə fikrimi tam çatdıra bilməmişəm ki, yəni müsəlman ölkələrindən söhbət gedib oradakı bu millətlərdə olan mərdlikdən yoxdur, yəni igidlikdən, cəsurluqdan yoxdur. Bu fikirlə demişəm, mən heç vaxtı heç bir xalqa, heç bir millətə qarşı hörmətsizlik eləmək heç fikrinə düşmərəm. Dönə-dönə üzr istəyirəm qardaşlarımızdan bir daha.